Salam, mən bu günlərin bağlanma stillərindən danışmaq istəyirəm. Bağlanma stilləri çox vaxt yanlış anlaşılır. İnsanların bir-birinə olan bağlılığı adətən anlaşılır. Bu üzdə görünən tərəfdir. Əsas tərəfi isə bizim dünyaya bağlanma tərzimizdir, necə deyərlər. Bu necə başlayır? Bu doğulduğumuz andan etibarən bizə baxan şəxsin, istər anamız olsun, istər nənəmiz olsun, babamız olsun, atamız da ola bilər. Onunla qurduğumuz əlaqəni böyüdükdən sonra dünya ilə qurduğumuz əlaqəyə çevirməyimizdir. Bağlanma stillərimiz bizə baxan şəxsin bizə münasibətidir. Yəni yeməyimizi necə verir? Yeməyimizi verməklə bərabər bizə sevgi də verə bilirmi? Emosionallıq da verə bilirmi? Bizə dəyərli hiss etdirə bilirmi? Özü nə qədər andadır? Özü nə qədər həyatını tənzimləyə bilir? Özü nə qədər bizə süd verərkən, misal üçün ana süd verərkən özü depressiyadadırmı, stressdədirmi, qaynanasıyla mı dalaşıbdır, nə qədər anda qalıb və o problemdən sıyrılıb mənə yemək verərkən sevgini də ötürə bilir. Baxın, bu suallara baxaraqdan və biz bunu anlaya bilərik və yaxud da ki, uşağın gülümsədiyi anda, xoşbəxt olduğu anda ananın onun gülümsəməsinə verdiyi reaksiya. Bu kimi çox misallar çəkə bilərik. Adi bir misal, adi çox bəsit bir misal. Deyək ki, uşağın qazı var. Biz ağlayır, biz ona yemək veririk. Çünki bilmirik axı niyə ağlayır. Uşağın qazı var, atırıq tuturuq, bu uşaq niyə ağlayır, onu veririk, bunu veririk. Anlamırıq bu uşağın bağırsağının sancısını. Ona yemək veririk. Yəni bu anda belə uşaq anlaşılmadığını hiss edə bilər. Yəni düşünər ki, ya mənim qazım var, qanım sancılır, amma mənə yemək gəldi. Ya burada təbii ki biz ananı günahlandıra bilmərik. Çünki ananın da elə bir potensialı yoxdur ki, belə üzümüzə baxan kimi biz körpə olanda hələ bu birinci uşaqdırsa, ananın heç bir təcrübəsi yoxdursa, yanında da ona kömək edən birisi yoxdursa, o nə düşünəcək? Uşaq düşünür ki, mən qazım var, sancılanıram, ölürəm sancıdan, mənə yemək gəldi, belə deyək də. Və bizdə şəmalar başlayır da, yəni inanclar başlayır. Yəni dünya güvənsiz bir yerdir deyə bilərik. Bu indi bəsit nümunədir də. Bu getdikcə anlaşılmamaq, emosional təmas qura bilməmək, ağlayanda susturulmaq, öfkəni anlamamaq, yemək yeyərkən və s. və s. və s. Hər şeydə bizim anlaşılmaya bilərik və dünyaya baxış tərzimiz anamızın bizə baxış tərzindən formalaşmağa başlayır və öz dünyamızı qurmağa başlayırıq. Əslində gəldiyimiz dünyadan tamamilə fərqli bir dünyalar quraraq öz həyatımızı o dünyaya uyğunlaşdırmağa, yəni qurduğumuz dünyaya uyğunlaşdırmağa başlayırıq və bizim bağlanma stillərimiz formalaşır. Bağlanma stillərimiz necə formalaşır? 4 cür əsas ana tip bağlanma stilləri vardır. Bunu daha bəsit şəkildə, yəni hər kəsin başa düşə biləcəyi formada izah etməyə çalışacağım. Çəkingən bağlananlar vardır. Çəkingən bağlananların beyinlərində düşüncə qəlibləri vardır. Yəni mən özümü açmayım heç kimə, özümü açaramsa mənə istifadə olunur. Duyğularım önəmsizdir. Zaten duyğularımı açsam da o qədər də fərq yoxdur da, yəni heç kim məni anlamayacaq. Qayğılı bağlananlar və tədirgin, davamlı sevilmədiklərini düşünərlər. Çəkingən bağlananlardan fərqi odur ki, çəkingən bağlanan sevilmədiyini düşünür, amma bunun üçün heç bir şey etməz. Heç bir addım atmaz, çabalamaz, nəsə qarşı tərəfə sübut eləməyə çalışmaz. Öz içində çəkingən formada, yəni zaten duyğularımı ifadə eləmirəm, heç kim məni başa düşməyəcək deyib, orada çəkingənliyini göstərir və özünü bağlayır. Yəni bir divar hörür özünə və o divardan da heç kim keçə bilməz, aşa bilməz onun divarını. Bir öz dünyasında yaşayır, heç kimlə də şey yoxdur. Ancaq qayğılı bağlananlar daha çox belə tərk edilməsin deyə qarşı tərəfə həddindən artıq fədakarlıqlar edirlər. Niyə məndən getməsin? Niyə məni tərk eləməsin? Niyə məni birdən tərk eləyər və mən bu duyğu ilə üzləşərəm? Yəni sevilməmə qorxusuyla üzləşir və davamlı qarşı tərəfində test eləməyə başlayır. Qarşı tərəfin sevgisini test edir.
görsən məni sevirmi? Yox, yox, yəni sevməz. İndi başqasındandır, başqa bir qızdandır, başqa qadındandır. Test eləməyə başlayır. Bilirsiniz necə? Yəni o sevgisini sınamağa başlayır. Qarşı tərəf nə qədər də sevildiyini göstərsə, inanmır. Deyir ki, yəqin bunun bir çıxarı vardı. Ona görə mənə bu sevgini göstərir. Altı inanc, təməl düşüncə inancı budur. Defaultdur. Yəni özünü default olduğunu düşünür özü haqqında. Çünki sevilmədiyinə inanır. Öz təməl inancı özünün sevilməməsinə inanmaqdır. Və nə edir? Qarşı tərəfində bunu sevməyəcəyini isbat edir. Çünki öz haqqında default olduğunu düşünür və deyir ki, inanc, bunu şuur şəkildə demir də, şuur altında deyir ki, ya mən kimi bir insanı necə sevə bilər ki? Yəni mən defaultam, o da defaultdur demək ki. Yəni default birisini ancaq default birisi sevə bilər deyib orada onun default olduğunu, onun əslində sevmədiyini sübut eləməyə çalışır. Və nə edir? Qayğılı bağlanma stilləri genəldə bu tip eləyir və çox da qayğılı bağlananlarla çəkingən bağlananların evlilikləri çox yaxşı tutur. Çünki çəkingən bağlanan duyğularını ifadə eləyə bilmir. Qayğılı bağlananda ikimizin əvəzinə sevərəm sindromu yaşayır. Yəni, bax sənə nələr elədim, bax sənə bunları elədim, belə sənin əvəzinə sənin də duyğunu yaşayan birisidir. Qarşılığını almayanda da elədiklərini təpəndən aşağı tökən, belə qayğılı formada elədiklərini dilinə deyir, başına qalxan bu tip bir bağlanma stili vardır və nə edir? Çəkingən bağlananlarla uzun müddətli münasibət qura bilirlər. Bir də var qarışıq bağlanma ki, bu çox görsənmir cəmiyyətdə, yəni bizim sosial münasibətlərdə biz bunlara çox da qarşılaşmırıq da belə deyim. Yəni çəkingən bağlananlar, qayğılı bağlananlar vardır. Bir də ki, əsas bizim istədiyimiz odur, güvənli bağlananlar vardır. Yəni güvənli bağlananlar özlərini isbat etməyə çalışmazlar. Yəni xəyanəti şəxsiləşdirməzlər, öz dəyərlərini bilərlər, dəyərlərin içində yaşayarlar. Güvənli bağlananların rahat-rahat özlərini ifadə edərlər. Yoxu da qəbul eləyərlər. Birinin onlara yox deməsi onlar üçün fəlakət deyildir. Yox da deyə bilərlər. Qarşılıqlı şəkildə münasibətlərin dinamikasını öyrənmiş, özünə güvənən, özündən bəslənən, üzülməyə icazə verən, getməsini istəmədiyi insanın getmə haqqının olduğu, gedərsə də üzülməyə icazə verib, bunu qəbullanan və bu qəbullanma içərisində yaşayan bir güvənli bağlanma. İstədiyimiz bir insanın gələ biləcəyi, özünü inkişaf etdirib, yəni bu əvvəldən olmasa da özünü inkişaf etdirib, özünü oraya gətirməsini istədiyimiz, seanslarda da bunu etdiyimiz bir güvənli bağlanma stilidir. Amma bizim üçün cəmiyyətdə, mənim gördüyüm, bizim Azərbaycan cəmiyyətində kişilər çəkingən bağlanandır, qadınlar da qayğılı bağlanmadır. Çünki bu qayğılı bağlananlar daha çox fədakarlıq göstərən, yəni sevildiyini isbatını axtaran bir stilləri olur, təəssüf ki. Qayğılı bağlanma, çəkingən bağlanma, ümumiyyətlə bağlanma stillərimiz hər yerdə bizim qarşımıza çıxır. Partnyor münasibətlərində, xüsusilə də valideyn-uşaq münasibətlərində, növbəti videoda valideyn-uşaq münasibətləri və bağlanma stillərimiz, yəni bağlanma stillərimiz və bizim uşaqlarımız adlı bir video çəkəcəm. Bu videonu dinlədikdən sonra o birisi videoya baxa bilərsiniz. Bu qədər bağlanma stilləri haqqında bəsit, gündə, yəni teoridən, nəzəriyyədən keçmədən öz dilimizdə başa düşəcəyimiz formada bağlanma stillerini deməyə çalışdım. Bağlanma stillerini bilməyimiz bizim insanlarla münasibətimizə təsiri çox yaxşı olur. Çünki sən artıq bilirsən ki, o fədakarlığı niyə eləyirsən? Çünki sən tərk edilməkdən qorxursan. Sənin eləməli olduğun şey o fədakarlıq deyil. Sənin eləməli olduğun şey tərk edilmə qorxusunu aşmağın və fədakarlığı
yaxşılıq halına gətirib ehtiyac olduqda, eləyə bildikdə, eləyə bilərsənsə, eləyə bilmə səviyyəsinə gətirməyindir. Əlindən gələni eləməyindir, əlindən gəlməyənləri fədakarlığa çevirməməyindir və bunu sonra öz həyatını mərkəzinə qoymamalıdır. Qayğılı bağlananlar başqa insanları gətirib öz həyatlarının mərkəzinə qoyurlar. Amma heç kim onlardan bunu istəməyibdi. Yəni sən niyə bunu eləyirsən ki? Bunu ona görə eləyirsən ki, sən tərk edilməkdən qorxursan. Sən tərk edilməkdən qorxduğunu anladıqdan sonra həyatının mərkəzinə, başqalarına xərclədiyin enerjini özünə xərcləyirsən. Bu heç kimə yaxşılıq eləməyim, heç kimə mən güvənliyəm, sənə ehtiyacım yoxdur demək deyil təbii ki. Biz insanlıq və insanlar içində var olur. Sosial varlıqlarıq və insanın insana ehtiyacı vardır. Daşa divara ehtiyacı yoxdur. Biz istəyirik ki, sağlam münasibət qurmağı öyrənək. Yəni sən tərk edilmə qorxusu ilə qarşı tərəfin gününü qara eləməyəsən. Partnyor münasibətlərində qayğılı bağlananlar qarşı tərəfin gününü qara eləyir. Yəni hər şeydən bir şey çıxardır, şemasına uyğunlaşdırmağa çalışır. Çünki özü haqqında default olduğunu düşünür və başlayır nə etməyə? Qarşı tərəfi davamlı sınamağa. Yəni bu bir qayğılı bağlananın münasibəti çox yarıda qalır, bilirsiniz? Çünki o davam elətdirə bilmir. O küsür, bu da küsür. Bu da küsür, o da küsür. Yəni biraz barışırlar, sonra yenə belə qayğılı bağlananların münasibətləri çox tez bitir. Əgər ayrıla bilmirlərsə, böyüklərin təsiri altındadırlarsa, ailə cəhənnəm yuvası olur. Yəni orada huzur yox. Ancaq yəni tərk edilmək, bir-birlərini incitmək var və orada da təbii ki, çox təhlükəli uşaqlar yetişir. Buna bir sonraki videoda değinəcəm. Yəni qayğılı bağlananların uşaqları həqiqətən də psixoloji